İtalyanın baş naziri Mario Draghi Vladimir Zelenski'nin bir saat yarım əvvəl onunla əlaqə saxlamalı olduğunu, lakin zəng etmək mümkün olmadığını bildirib. Gündem az xəbər verir ki, hökumət rəhbəri deyib, Kiyevdə haradasa sığınıb. O, Ukraynanın artıq vaxtı olmadığını, özünün və ailəsinin Rusiya işğalçı qüvvələrinin hədəfində olduğunu deyib. Draghi əlavə edib, mənə səhər zəng etmişdi və biz saat 9.30-da telefon söhbəti aparmaq barədə razılaşdıq. Lakin söhbət qeyri-mümkün oldu, Zelenski artıq əhatə dairəsindən kənarda idi.